Genetik analiz metodları olduqca müxtəlifdir. Lakin bu metodlar arasında mərkəzi yeri hibritoloji metod tutur. Mendel özünün təcrübələrində məhz bu metodun əsasını qoyur. O bu isə öz növbəsində klassik və müasir genetikanın əsasını təşkil edir. Bu metodun mahiyyəti ondan ibarətdir ki, çarpazlaşmada, yəni hibridləşmədə orqanizmlər bir-birindən bir yaxud bir neçə əlamətə görə fərqlənirlər. Bu zaman nəsillər dəqiq analiz edilir. Bir halda ki, bu cür çarpazlaşmadan alınan nəsillər hibrid adlanır. Deməli, onda bu metod hibridoloji metod adını almışdır. Əgər validen orqanizmlər bir-birindən tədqiq edilən bir əlamətlə fərqlənirsə, onda belə çarpazlaşma monohibrid çarpazlaşma adlanır. İstənilən çarpazlaşma əlamətinin üzə çıxması, yəni təzahür etməsi ilə başlayır. Əlamət bu orqizmin ayrı-ayrı müəyyən keyfiyyətidir. Məs buna görə də orqizmin bir hissəsi o biri hissəsindən yaxud bir fərd digər fərdən fərqlənir. Orqizmi təsvir edən zaman üzə çıxan istənilən xüsusiyyəti genetik mənada əlamət adlandırmaq olar. Hündürlük, burnun forması, gözlərin rəngi, yarpağın forması, çiçəyin rəngi, zülal molekulunun ölçüsü yaxud onun elektroforez mütəhərrəklikiyidir. Əlamətlər hər zaman üzə çıxmalıdır. Onların sabitliyinə əmin olmaq üçün Mendel 2 il müddətində noxudun müxtəlif formalarını yoxlamışdır. Əlamətlər alternativ olmalıdır. Mendel elə 7 əlamət seçmişdir ki, onların hər biri 2 əks alternativ forma kimi üzə çıxa bilsin. Məsələn, yetişmiş toxumlar morfoloji cəhətdən ya hamar ya da qırıışıq Rənginə görə sarı yaxud yaşıl, çiçəyin rəngi ağ yaxud çilçil -çil olmalıdır. İki müxtəlif irsiyyətə olan fərdlərin çarpazlaşmasından alınan nəsil hibrid nəsil, lakin ayrılıqda fərd isə hibrid adlanır. Mendel 7 əlamətə görə fərqlənən noxud formalarını çarpazlaşdırdıqdan sonra hibrid nəslərdə valideynlərin əlamətlərindən yalnız biri özə çıxmışdır. Yaxud dominant olmuşdur. Ad digər valideynin əlaməti isə birinci nəsil hibridində üzə çıxmamışdır. Sonralar bu dominantlıq hadisəsi Mendelin birinci qanunu adlandırılmışdır. Bu birinci nəsil hibridlərinin eyniliyi qanunu yaxud dominantlıq qanunu adlanır.